Heyvan hüquqlarının müdafiəsini tələb edən bir qrup aktivist bugün şəhərin mərkəzində aksiya keçirib. Aksiya iştirakçıları Heydər Əliyev Fondunun maliyyələşdirdiyi Toplan Sahibsizlərə Qayğı Mərkəzində itlərin güllələnməsini iddia edərək buna etiraz ediblər. Aksiya zamanı polislər aksiyanın keçirilməsinə mani olub, aksiya təşkilatçısı bir neçə aktivist və siyasi fəal polis tərəfindən saxlanılıb. Siz qanun öyrətməyə, biz vətəndaşı bu tələbimiz olur. Mən kimə gedib deməliyəm ki, bu qanunsuz? Ya, bunu belə ictimailəşdirmək lazım deyildi. Yəni, gələr biz yəni, lazımdırsa, müraciət verin. Hal-hazırda ona bağlı araşdırma gedir, qanun tədbiri görəcəm. Bugün biz o hələli gəzirik. Amma o gün, məsələn, bizim şəxsən şikayətimiz, yəni 7-8 nəfər bizim üstümüzə atılmışdır, polis və kota xəyməkdə. Yox, onunla məlumatımız yox. Mən onunla bağlı şikayət vermişəm, izahat da yazmışam. Yəni bizim əllərimizi vururdular, eləyiblər, təhkir eləyiblər. Yox, olamdır, polis o adım atmaz. Kota xəyməkdə deyil. Yox, tarixində olamdır, nə az? Belə idi. Yəni, mən onu görüşüb, o polis Xan Mirzəyev. Başqa 3 nəfər idi. Kamran Məmmədli, ya. Bəli, hamısı saxlanıb. Nəyə görə saxlandılar? Biz çıxmışdır dinc aksiya eləməyə, stop topla, heyvanların soyqırmıqı, heyvanları öldürülür. Milyonları mənimsəyirlər, elə bu Heydər Əliyev fondu. Pul ayrılıb, Avropa belə göstərilir, amma bu pullar hamısı yeyilib, itləri də güllələyirlər qanunsuz olaraq, öldürülür. Biz bunun dayandırılması üçün çıxmışdır aksiya, imkan vermədilər plakat. Nə qədər adam saxladılar? 4-5 nəfər apardılar. Sürü rəqib bilirəm. Kim nə idi o üçü? Elxan Mirzəyev, Zeyd Aziz, Kamran Məmmədli. Heyvanlar soyqırımı uğramaz. Daha mədəni yollar var. Heyvanlar nəzarətindən daha mədəni yollar. Qısırlaşdırmaz yəni. Amma bunlar öldürürlər. Öldürməmək fərsində. Niyə üçün öldürürlər? Əslində, bildiyim qədər fondlar pulaydı toplamağa. Aa, toplam bunlara bir qoyla çıbırlarını da heyvanları öldürmək daha rahat deyirlər. Çünki heyvanı öldürənə bir güllə nə qədər bağlıdır. Öldürürlər, amma tutulu qoyla çıbırlar. Hər heyvan 370-200 madarası planıdır. Qısırlaşdırmasına, dərmanına filan. O pul cıblərə qoyurlar, heyvan toplu öldürürlər. Kim eləyir bunu? Bəlkə toplam. Biz də bunu dur demək. Sizdən başqa kim?